Erken səhər saatlarıdır, xüsus təyinatlı qüvvələrin komando birliklərinin təlim mərkəzindəyim, məxfə ərazidir. Hər iki sakitlikdir və məhz bir neçə dəqiqə sakitlikdən sonra bu ərazidə güclü təlimlər başlayacak və bu təlimlər istisna olunmur ki, saatlarla, günlərlə, bəlkə də həftələrlə davam eləsin. Özündə mətin, iradə, dözüm, səbir və sadalamadığım bir neçə müsbət keyfiyyəti birləşdirən və sonda peşəkarlığa gətirib çıxaran əsil komandolar məhz belə ərazilərdə hazırlanır və məhz belə ərazilərdə bizim keçmiş və gələcək qələbələrimizin əsası qoyulur. 1-ci Qarabağ müharibəsinin nəticələri silahlı qüvvələrin inkişafı istiqamətində radikal addımlar atmağa vadar etdi. Nəticələr onu göstərirdi ki, silahlı qüvvələrə hər an, hər bir tapşırığı yerinə yetirə biləcək qüvvələr lazımdır. Bu, özünü çox gözlətmədi. 1999-cu ildə elə bir qoşun növünün əsası qoyuldu ki, bu qüvvələr heç bir çətinliyə baxmadan verilən əmri və qarşıya qoyulan döyüş tapşırıqlarını yerinə yetirmək iqtidarında idi. İllərdir davam edən hazırlıq, tam məxfi qrifi altında yerinə yetirilən tapşırıqlar bu qüvvələr ətrafında bir əfsanə yaratmışdı. Düşmən bu qüvvələrin adı gələndə ölümün gəldiyini anlayırdı. Aprel döyüşləri bu qüvvələrin Azərbaycana nə qədər lazımlı olduğunu göstərdi. 2020-ci il vətən müharibəsində canavar şikarına susuyan kimi düşmən qanına susuyan elit qüvvələrimiz irəli atıldı. Nəticə göz qarşısındadır. Torpaqlarımız düşmən işğalından azad edildi. Şuşa əməliyyatı tarixə və hərb elminin əsasına düşdü. Xüsusi təyinatlı qüvvələrin yaradılmasının 23-cü il dönümü ilə əlaqədar son dövrdə xüsusi təyinatlı qüvvələrin komando hissələrində, yəni mavi beretlilərin təlimlərinin gelişatını izləmək fürsətimiz oldu. Eyni zamanda xüsusi təyinatlı qüvvələrin tədris mərkəzində kursantların hazırlıq prosesini izlədik. Sədaqət şərəfimdir. İki sözdən ibarət hərbçinin bütün xidmət ömrünü səciyyələndirən bu cümlə hər bir xüsusi təyinatlının həyat kredosudur. Xüsusi təyinat əsl peşəkar və silahlı qüvvələrin elitası deməkdir. İkinci Qarabağ müharibəsindən sonra aparılan təhlil və araşdırmalar bir məqamı üzə çıxardı. Bəli, xüsusi təyinatlar hər döyüş tapşırığının öhdəsindən gələ bilir. Amma xüsusi təyinatın əsas istiqaməti və tapşırığı düşmən arxasında effektiv işləməkdir. Bu səbəbdən xüsusi təyinatlı qüvvələrin komando hissələri yaradılmağa başladı. Artıq komando birlikləri yarandığı gündən 23 yaşı tamam xüsusi təyinatların kiçik və onlar qədər bacarıqlı qardaşı sayılır. Yarandıqları gün və faktiki bayramlarının olmasına baxmayaraq, bu komando hissələrində də təlimlər, hazırlıqlar davam edir. Bəli, müharibə bitib, amma civis pacem parabellum, yəni sülh istəyirsənsə, müharibəyə hazır ol. Bordo və mavi belələr üçün bu hər dəqiqə aktualdır. Komando hissələrində və tədris mərkəzlərində kursantların hazırlıq prosesi var gücü ilə gelir. Komandolar şərti düşmən qərargahına hücum və məhv etmə əməliyyatını hərəkətlərini avtomatlaşana qədər məşq edir. Əməliyyata drone başlayır, kəşfiyyat həyata keçirilir və bu döyüşçülərə baxanda onların fiziki, məntiqi, mənəvi, əqli hazırlıqlarına heyran olmamaq mümkün deyil. Döyüş və əməliyyatlar zamanı bu elit qüvvələrdə mənsubların bir-birinə olan etibarı sonsuzdur. Hər bir super döyüşçü həmkarına sonsuzluğa qədər əmindir. Bu döyüşçülərin psixoloji hazırlığı xüsusi önəm kəsb edir. Məhz bu hazırlığı və elitar döyüşçülərə etibarımı da əminliyini yoxlamaq qərarına gəldim. Biz, Azərbaycan vətəndaşı olaraq hər birimiz həyatımızı, əminamanlığımızı bu döyüşçülərə etibar etmişik. Belə olan halda, etibarımızı və bu döyüşçülərə güvəndiyimizi özümüzə sübut edək. Soyuq silahlarla təlim ərazisində hədəfin yerinə özüm dururam və xüsusi təyinatların hazırlığında ən pik hədlərdən biri həmkarların bir-birinə etibar eləməsi. Məhz gördüyünüz kimi mən hədəfdə dayanmışam və xüsusi təyinatlardan biri hədəfi nişan alaraq atır. Etiraf eləmək lazımdır ki, belə vəziyyətdə sən dostuna o qədər etibar eləməlisən ki, belə məhz bu böyük sürətlə üstünə gələn bellərin yanında hədəfə batmasından qorxmayasan. Məhz həmkarına etibar eləmək
ən vacib məqamlardan biridir. Söhbət xüsusi təyinatlardan gedir. Xüsusi təyinatlı qüvvələrin komandoları və tədris mərkəzinin kursantlarının təlimlərdə nəzər salanda anlamaq olur ki, bu, hələ bizə göstərilə biləcək əməliyyat növləridir. Eləcə də, təxmin etmək mümkün idi ki, əgər komandolar belə işləyirsə, xüsusi əməliyyat bölmələri gör nəyə qadirdir. Bir qayda olaraq, beret daşımaq səlahiyyətinə malik qüvvələrin təlimləri coğrafi relyef və hava şəraitindən asılı olmayaraq keçirilir. Potensial düşmənlərimizlə qarşılaşa biləcəyimiz ərazilər coğrafi cəhətdən çətin keçilən ərazilərdir. Məhz belə ərazilərdə və təlim zonalarında partlayış səsləri, partlayış səsləri gibi unikal döyüşçülərin gecə-gündüz təlimləri göz qarşısındadır. Dənizdə, havada və quruda onların tay bərabəri yoxdur. Əsl psixoloqlar, cəsarətli döyüşçülər və uzaq görən strateqlər. Cəsarət və güc, düşüncə və əməliyyat dəqiqliyi. Bütün bu göstəricilər bu qoşun növündə xidmət etməyi seçmiş şəxslərin göstəriciləridir. Əbəs yerə bu döyüşçülər silahlı qüvvələrin elitası sayılmır. Saatlarla qaçmaq, az qala öz çəkisi qədər silah və sursatla dağlara qalxmaq. Hər vəziyyətdə və döyüş şəraitində ən optimal çıxış yolunu tapmaq. Bütün bunlar bu unikal döyüşçülərin vizit vərəqidir. Bu döyüşçülər nə edəcəyini və necə edəcəyini təqiq edir. Həftələr və aylarla davam edən təlimlər nəticəsində əldə edilən bacarıqlar hesabına bu döyüşçülər durmadan peşəkarlığını artırır. Yarandığı gündən indiyədək bu qoşun növü durmadan Azərbaycanın suverenliyini və ərazi toxunulmazlığını qoruyur. Bu döyüşçülər indi də əməliyyatlardadır. İndi də onların əməliyyatları gizli saxlanılmalıdır və bütün bu adımlar bizim sakit yaşamağımız üçün atılır. Gözə görünmədən sakit və sonradan səsə çıxacaq öz işini görə bilən bordo və mavi beret mənsubları. Onlar hər an dediklərinin üstündədir.